Yıxılar qalxar, bu yolun sonuna gəldik. Çətin oldu, çox çətin oldu. Bu yolda bizi qınayanlar da oldu, söyənlər də oldu, təhqir də elədilər, hətta qarğış tökənlər də tapıldı. Amma sevənlərimiz daha çox oldu. Çünki biz gerçək bir həyat hekayəsi danışdıq. Bu hekayədə daha kimlər olmadı? Aldadılanlar, aldadanlar, səhv addım atanlar, hər şeyə rəğmən əhdinə sadiq qalanlar, yaşamaqdan bezənlər, inadından dönməyənlər, səbrini basıb gözləyənlər, həyatın dolanbac yollarında çaşbaş qalanlar, nəfsinin və tamahının quluna çevrilənlər, zəndində yanılanlar, yarı yolda qalanlar, yarı yolda qoymayanlar, sevənlər, sevilənlər, qərarsızlar, təmkinlilər, yanlış qərar verənlər və bağışlayanlar, mərhəmət hissini itirməyənlər, döyülənlər, yazısı tərs yazılanlar. Daha kimlər olmadı? Və bir də günahsızlar. Bu hekayədə hər kəs özünü gördü. Çoxlarının vicdanı göynədi. Vicdan haqqı sizinlə vidalaşır. Amma yaddaşlarda çox qalacaq.